çatacağım, ama onlara oxunmadan öncə gələn əməkdaşlarımız dediğim kimi məktəblərdədirlər və bugün paytaxt ərazisində yerləşən orta təhsil ocaqlarına gedib şagirdlərin həyəcanı ilə, müəllimlərin həyəcanı ilə elə yerində tanış olublar. Hazırda Nərmin Səfərli bizimlə bağlantıdadır. Nərmin, salam. Salam, sabahın xeyir Səmayə və ekran qarşısından bizi izləyən tamaşaçıları salamlayırıq. Bizim daimi xəbərin olsun tamaşaçılarını salamlayırıq. Bilirsiniz ki, biz canlı bağlantılar edirik efirdə və hadisə yerindən anındaca ən son xəbərləri diqqətinizə çatdırırıq. Bu an üçün, bu dəqiqə üçün olan ən son xəbərsə, bilirsiniz ki, Azərbaycanda bugündən etibarən, daha dəqiq desə elə bu saatdan etibarən yeni tədris mövsümü başlayır və düzdür, tələbə adını qazananlar da bugün ilk dəfə olaraq universitetə yollanırlar. Şagirdlər də, artıq məktəbli olanlar da artıq yuxarı siniflərə qədəm qoyurlar. Məsuliyyətləri artır. Amma gəlin razılaşaq ki, onlar arasında ən həyəcanlıları birincilərdir. Çünki onlar ilk dəfə məktəbə qədəm qoyacaqlar və şagird adını qazanırlar. Artıq oyuncaqlarını kənara qoyub dəftər, kitabları ilə burada bir ağlayan qızımız var. Salam, güzel kızım. Adı nedir sen? Adı nedir onun? Zinet. Zinet. Zinet, niye ağlıyorsun? Niye ağlıyorsun? Niye ağlıyorsun? Bak, burada hamı mektebe gidecek. Cendirme. Bəli, bax, bu birincilərin ən yadda qalan anları məhz göz yaşlarıdır. Çünki onlar məktəbə getmək istəmirlər Zinət kimi. Çünki onları qarşıda böyük bir məsuliyyət gözləyir. Onlar artıq həm valideynlərinə layiqli övlad olmalıdırlar, həm dərslərini yaxşı oxumalıdırlar, vətənə layiqli övlad olmalıdırlar. Və mən istəyərdim sizə bu tədris ili üçün olan bəzi rəqəmləri diqqətinizə çatdırım ki, 2024-2025-ci tədris ilindən etibarən, yəni bu il 132 mindən çox şagird birinci sinifə qədəm qoyacaq ölkə üzrə və 89 mindən çox şagird isə məktəbə qədər hazırlıq qruplarına qoşulub. Ümumilikdə isə Azərbaycan üzrə 1 milyon 700 mindən çox şagird məktəbə yola düşəcəkdir. Yəni burada həm birincilər, həm də digər sinif şagirdləri daxildir. Yəni bu balacaların sayı isə 132 mindir. Mən istəyərdim Zinət kimi ağlayan uşaqların diqqətinə çatdıraq ki, bu ağrı acı çox çəkməyəcək. Çünki COP29 tədbirləri çərçivəsində Azərbaycanda da payız tətilinin yeri dəyişdirilibdir və artıq ötən il, yəni payız tətili 16-20 noyabr arası idisə, bu il isə artıq 11 noyabr və 22 noyabr arası ölkə üzrə məktəblərdə payız tətili elan olunacaqdır. Peşə, orta ixtisas və ali təhsil məktəblərində isə, ali təhsil müəssisələrində isə payız tətili olmayacaqdır, onlar distant təhsilə keçəcəklər. Yəni, əziz şagirdlər, noyabrın 11-dən 22-sinə qədər payız tətilində yenidən dincələ biləcəksiniz. İstədim sizə ən son məlumatları diqqətinizə çatdırım. Hələlik bizdən bu qədər. Bir sual da verim. Siz hazırda neçə nömrəli məktəbdəsiniz? Niyə soruşam? Yollarda vəziyyət necə idi? Biz hazırda 161 nömrəli tam orta məktəbdəyik. Yəni, bu gördüyünüz birincilər. Gördüyünüz bu birincilər 161 nömrəli məktəbin şagirdləri olacaqlar artıq. Yollarda müəyyən qədər tıxac var idi, bəli. Biz gələndə çox əziyyət çəkdik. Çünki bildiyiniz kimi artıq məktəblər açılıbdır, universitetlər açılıbdır və səhər saatlarında bu tıxac gözləniləndir və üstəlik də ki, Formula 1 ilə əlaqədar olaraq da yollarda ələxsus böyük bir tıxac var və baxmayaraq ki, hazırda biz olduğumuz məktəb bizim Azad Azərbaycan televiziyasına yaxın ərazidə yerləşədi. Biz yarım sahada demək olar ki, bura çatdıq. Formula 1 ilə əlaqədar isə yolların bağlanmasının əlaqədar isə bizim növbəti bir canlımız olacaq. Daha ətraflı isə izləmədə qalın, bizə baxın, o xəbərlərdə sizə çatdıracaq. Təşəkkür edirik Nərmin, çox sağ olun.